Hollywood'un məşhur jütlüyən Angelina Jolie və Brad Pitt rəsmən boşanıblar. Rəsmi sənədlər əldə edən The Blast portalı bu barədə məlumat yayıb. Məhkəmə aktorlarının irəli sürdükləri subaylıq statusunu 12 aprel tarixindən bərpa edib. Qərar əsasən jütlüyü rəsmən boşansalar da onlar razılıq əsasında uşaqlara himayədarlıq edə bilərlər və əmlaklarını birlikdə bölə bilərlər. Bu proses hələ bir neçə ay sürəcək. Angelina Jolie və Brad Pitt aralarında yaşanan gərginliyə görə razılaşmadan əvvəl boşanma prosesini sona çatdırmaq qərarına gəliblər. Qeyd edək ki, onlar 2005-ci ildə Mr. və Miss Smith filminin çəkilişində tanış olublar. Tezifi Yıldızların Şahil adında qız övladları 2008-ci ildə səkizləri dünyaya gəlib. Onlar 2014-cü ilin avqust ayında Fransanın Miraval qəsrində evləniblər. Cütlük ayrı-ayrı vaxtlarda daha 3 uşağı övladlığa götürüblər. 2016-cı ilin sentyabr ayında cütlük ayrılmaq üçün məhkəməyə müraciət edib. Angelina Jolie'nin bu adım atmasının başlıca səbəbi Brad Pitt'in uşaqları düzgün tərbiyə etməməsinə irəli gəlib. Aktrisa uşaqlarına tək himayədarlıq etmək istəyib. Amerikalı aktrisa Angelina Jolie Pitt rəsmi soyadını dəyişərək yenidən Jolie olub. Aktrisanın əvvəlki soyadını qaytarması xəbəri 43 yaşlı Jolie ilə 55 yaşlı Brad Pitt arasında boşanma prosesinə baxan məhkəmənin sənədləri əsasında məlum olub. Hollywood ulduzları arasında boşanma rəsmən aprelin 15-də yekunlaşıb, bununla belə keçmiş cütlük əmlak bölgüsü və 6 uşağın himayəsi məsələsi ilə bağlı tam razılığa gəlməyib. Jolie və Pitt'in ayrılması xəbəri ilk dəfə 2016-cı ilin payız aylarında mətbuata sızıb. Cütlük 2014-cü ilin avqust ayında nikaha daxil olub, ona qədər 10 ilə yaxın birgə yaşayıblar. Hollywood ulduzları Angelina Jolie və Brad Pitt ayrıldıqdan sonra barışıblar. Bu barədə Entertainment Tonight məlumat verib. Məşhurlar öz aralarında yaranmış narazılığı unutmağa və 6 uşağın tərbiyəsi ilə birgə məşğul olmağa qərar veriblər. Məlumatda bildirilir ki, boşandıqdan sonra Angelina ilə qalan uşaqlar həftədə bir neçə dəfə Brad Pitt ilə görüşürlər. Onlar hər ikisi anladılar ki, irəli getməlidirlər. Daha drama son qoyuldu, bütün fırtına buludları dağıtdı. Angelina Jolie 2016-cı ilin sentyabr ayında ayrılmaq üçün ərizə verib. O Brad'in tərbiyə metodlarını bəyənmədiyi üçün belə addım atıb. Deyilənə görə özəl təyyarə ilə uçarkən Brad Pitt'in sərxoş olaraq böyük oğlu Maddox'ı vurması Angelina'nı belə qərar almağa məcbur edir. Daha sonra bu informasiya təkzib edilmişdi. 2019-cu ilin aprel ayında cütlüyün boşanma prosesi rəsmən başa çatıb. Ayrıldıqdan sonra Angelina Jolie Pitt soyadını dəyişərək yenidən Jolie soyadına qayıdıb. Aprel ayında Angelina'nın bütün sərvətini yalnız böyük oğlu Maddox'a verəcəyi barədə xəbərlər çıxdı. Söhbət 116 milyon dollardan gedir. Bu xəbər Brad Pitt'in məyus etmiş, o bunu keçmiş arvadının onu incitmək üçün etdiyini söyləmişdi. Fransanın Madame Figaro nəşrinə verdiyi yeni müsahibəsində dünya şöhrətli Hollywood aktrisası Angelina Jolie ilk dəfə Brad Pitt ilə ayrılmasından danışıb. 2016-cı ildə Angelina və keçmiş əri Brad Pitt 3 illik evlilik və 10 illik münasibətlərindən sonra ayrıldıqlarını bildirərək bütün xəbərlərin qəhrəmanı olublar. Cütlüyün boşanması çox uzun, çətin keçib. Hələ də 6 uşağın qəyyumluq məsələsi həll olunmuyor. Aktrisa son illərdə başına gələn hadisələri bu cür şərh edib. Fəaliyyətimdə nəyin baş verdiyini bilmirəm, amma əminəm ki, indi keçid vəziyyətindəyəm. Gerçək həyata qayıdıram. Çünki Brad ilə münasibətlərimizin sonunda və onunla əlaqəni kəsdikdən sonra mən özümü itirdim. Üzümü tanımırdım. Mən necə izah edim? Kiçik, əhəmiyyətsiz, hətta kənardan belə nəzərə çarpacaq dərəcədə görsənməsə də kəskin ağrı hiss etdim. Eyni dövrdə səhhətimdəki problemlər başladı. Bu kimi şeylər göydən yerə endirilən və sadəcə sağ qalmağın nə qədər şanslı olduğunu xatırladır. Mən də bu həyat dərsimi övladlarıma çatdırmaq istəyirəm. Yenilənmək ideyası, həyatın sevincini qazanmaq fürsəti. Yenidən sevinc axtarmalı oldum. Belə videoların davamlı olmağını istəyirsənsə, kanala abunə olmağı və videoları bəyənib paylaşaraq mənə dəstək olmağı unutma. Videonu izlədiyin üçün təşəkkürlər. Növbəti videolarda görüşənədək.